Deyirəm, düz deyirlər ki, yaxşı olma, yaxşılıqdan ötəri. Yaxşılıq et, qoy olmasın xəbəri. Yaxşılıq bir qızıl toxumudur. Kimə verərsən, qaydar özünə. Amma yaxşılıq eləyəndə də gərək qanana eləyəsən. Tammaz da 100 dəfə elə, nə xeyir var. Deyir, 100 yerdən peyvənd et, 100 yerdən cala, cır öz köküstə, cır qalacaq. Alçağı ucaqsan uca dağ kimi, valla yeri düşən kimi alçalacaqdır. Brilliant olsa da qarğa yuvası, adı ki qarğadır, nədir mənası? Meydanda tək qalsa, laçın balası, yenə laçın kimi vurulacaqdır. Atı at eyləməz, qızıldan yəhər. Atı at eyləməz, qızıldan yəhər. Yəni, atın özü at olsun, qızıldan yəhər qoymağın xeyri yoxdur. Dahi şairimiz Nizami Gəncəvi isə yazıbdır ki, cavahir olsa da eşşəyin yükü, yenə eşşəkdir, parıldar yükü. Nəysə, Allah təala insanları, heç mərdimazar, paxıl insanlarına tuş gətirməsin. Əgər dostun, yoldaşın, körək kəsdiyin insan qanında paxıllıq, xainlıq varsa, heç vaxt Nizamişi iləri getməz. Çünki onun gözü niyyəti həmişə sənin naliyyətlərində olacaqdır. Çalışın elə insanlardan uzaq gəlin, uzaq. Mərdimazar, paxır insanlardan insana xeyir gəlməz.